yüreğimde Karabağ'ın. Büyük kurusuyla diyebiliriz ki Füzuli bizimdir, Cebrail bizimdir, Zengilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Bir kəlmə də yoxdur. Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan? Deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Yol çəkirdincə Cəbrayla. Rəqs eləyirdi. Nə oldu bəs status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Və olmayacaq. Nə qədər ki, mən prezidentəm, olmayacaq.